əməkdaşlıqlarda bizim bir nömrəli işimiz məhz bundan ibarət olmalı ki, biz Rus qoşunlarının yenidən ölkəmiz arasından, Qarabağ arasından çıxarılmasına nail ola bilək. Biz Xankəndi və Xocalıda hakimiyyət strukturlarımızı qurmasaq, bizim Qarabağı tamamilə azad etmişik deməyə haqqımız yoxdur. Bu sözləri Kanal 13-ə müsahibəsində sosial sahə üzrə ekspert İlqar Hüseynli deyib. Ekspert, Qarabağın tam azad olunmasının Rus qoşunlarının Azərbaycan ərazilərindən çıxarılmasından keçdiyini bildirib. Əgər xatırlayırsınızsa, Qarabağın 44 günlük savaşda bizim geniş ərazilərimizin azad olunması zamanı ictimaiyyətdən belə bir ciddi fikir səslənirdi ki, biz Xankəndinin icra başçısının təyin olunmasını istəyirik. Biz istəyirik Xocalıya gedək gələk, biz istəyirik deyək ki, Əsgəran yolu açıq olsun, biz istəyirik Xankəndində müstəqil bələdiyyə strukturlarımızı formalaşdıra bilək. Yəni, bilirsiniz, bu xalq tərəfindən və geniş ictimai tərəfindən elə-belədən atılan fikirlər deyildi, elə-belədən səsləndirilən fikirlər deyildi. Təbii ki, Qarabağın taliyyə ilə bağlı çox ciddi narahatçılıqlar var və davam etməkdədir. Biz çox böyük əzab, əziyyətlə, çox böyük çətinliklərlə 90-cı illərdə Rus qoşunlarını Azərbaycanın ərazisindən çıxarda bilmişdiksə, böyük bir uğur kimi, böyük bir nailiyyət kimi biz bunu yaşaya bilmişdiksə, bu günləri çox təəssüflər olsun ki, biz 30 ildən sonra Rus qoşunlarının Azərbaycana, məhz Qarabağ ərazisinə yenidən gətirilməsinə özümüz öz əlimizlə şərait yaratdıq, imkan yaratdıq və bilirsiniz ki, Rusiya qoşunlarının, Rusiya ordusunun hansı bir, deyək ki, məkanlarda hansı keçmiş, xüsusən keçmiş post-sovet məkanlarında yerləşdirilməsi prosesi baş veribsə, həmin ərazidə uzun müddət o Rus qoşunlarının oradan çıxarılması çox ciddi bir problemə çevrilib. Bunu biz Abxaziya ilə bağlı məsələdə müşahidə etmişik. Biz bunu, deyək ki, Gürcüstanda baş verən hadisələr, istər Kırımda baş verən hadisələr, istər Dinestriyanında baş verən və s. Post-sovet məkanlarında bu cür bizim misallarımız, nümunələrimiz çoxdur və bu günləri çox təəssüf olsun ki, özümüz öz əlimizlə həmin o Rus, deyək ki, imperialist və şovinist sistem üzərindən bir ideoloji tərbiyə almış Rus ordusunu yenidən Qarabağ ərazisinə gətirməyinə imkan vermişik. Mən düşünmürəm ki, o üç tərəfli sazişdə nəzərdə tutulan 5 illik müddət başa çatdıqdan sonra Azərbaycan hakimiyyəti artıq Rus qoşunlarının oradan çıxarılmasına gücü çatacaq. Mən bunu belə deyək, rahatçılıqla heç cürə deyə bilmirəm. Mən düşünürəm ki, Qarabağın taliyyəyi, Qarabağın tam olaraq müstəqilliyə qovuşması və tamamilə bu prosesin başa çatması məhz Rus qoşunlarının Azərbaycan ərazisindən, Qarabağ ərazisindən çıxarılmasından keçir. Və bütün Azərbaycan ictimaiyyəti, cəmiyyəti, bütün həm də azad beynəlxalq institutlarla əməkdaşlıqlarda bizim bir nömrəli işimiz məhz bundan ibarət olmalı ki, biz Rus qoşunlarının yenidən ölkəmiz arasından, Qarabağ arasından çıxarılmasına nail ola bilək. Bu mənada götürsək, vəziyyət ürək açan deyil, bu mənada götürsək biz bu günləri əgər dağlıq, üzr istəyirəm, Qarabağın Xankəndi, Əsgəran, Xocalı kimi bizim əbədi əzəli torpaqlarımıza, şəhərlərimizə öz dövlət, hakimiyyət idarə etmə strukturlarımızı qura bilmiriksə, biz Qarabağı tamamilə azad etmişik deməyə haqqımız yoxdur. Təbii ki, uğurlarımız var, təbii ki, ciddi ərazilərimizin çox ciddi şəkildə deyək ki, qaytarılmasının şahidi olmuşuq. Azərbaycan ordusu böyük rəşadət göstərdi 44 günlük savaşda. Çox təəssüflər olsun ki, bu günləri Ağdərə və Kəlbəcər haqqında və Şuşanın ətraf kəndləri haqqında da biz tam olaraq azad olunma məsələsi ilə bağlı fikir səsləndirə bilmirik. Çünki reallıqda bu belə deyil. Və buna görə də mən hesab edirəm ki, biz Qarabağ konflikti bitdi, Qarabağ
müzakirələri dayandı deyə bizim artıq danışmaq imkanlarımız yoxdur. Və mən düşünürəm ki, bu istiqamətdə bütün Azərbaycan cəmiyyəti əvvəlki illərdə olduğu kimi öz mövqeyində, ardıcıl dirənişində dayanmalıdır.